Realdasız. Peşe təhsil müəssisələrində məzun günü keçirilir. Hazırda biz sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzindəyik və bu təhsil mərkəzini 423 məzun bitirir. Qeyd edim ki, onlardan 323 nəfəri Koreya standartları əsasında kurikumla, 271 nəfər isə ənənəvi təhsil proqramı ilə öz təhsillərini başa vururlar. Təhsil naziri Emin Əmrullayev isə detallı məlumatı bizə açıqlayır, hər kəsə açıqlayır. Bu mənada istərdim ki, bir daha hər birinizi təbrik edeyim. Eyni zamanda peşə təhsili haqqında danışanda bir neçə məqamı istərdim fikrimi bölüşün. Təbii ki, son dövrlərdə peşə təhsili təhsil sisteminin ən böyük, xahiş edirəm, gətirin qoyuna, çox xahiş edirəm, gəlin. İlçin, gəlinsin qoysunlar. Mən jurnalistlərdən xahiş edirəm ki, hər dəfə bir-bir gəlməyin də. Çünki həqiqi mənada fikir, adam fikir yayındırırsınız və ən azı məzunlar baxımından. Təşəkkür edirəm media nümayəndələrinə ki, bu qədər diqqətlə yanaşırlar öz işlərinə. Deməli, ilk növbədə istərdim peşə ilə bağlı bəzi məsələləri danışım. Yəni, peşə təhsili Azərbaycanda İdris müəllim qeyd elədi, uzun müddət olaraq müəyyən mənada ikinci dərəcəli təhsil kimi qəbul olunur. Amma bütün dünyada o belə deyil. Yəni, bütün dünyada adətən məzunlar ilk öncə peşə təhsilinə, daha sonra ali təhsilə gedirlər. Və bu da düz yoldur. Niyə görə? Çünki siz gedib hansısa nəzəri bilikləri öyrənməkdənsə, peşədə praktik bilikləri öyrənib, həmin sahəni daha yaxşı yaxından qavradıqdan sonra artıq ali təhsilə doğru getməyiniz daha düzdür. Azərbaycanda buna bağlı böyük bir problem nədən ibarət idi? Böyük bir problem buydu ki, peşə təhsili bir not dalan rolunu oynayırdı. Yəni, sonu bağlı olan bir kanal idi. İnsan peşə təhsilinə gəlirdi, ondan sonra heç yerə gedə bilmirdi. Son dövrdə baş vermiş ən böyük dəyişiklik məncə ondan ibarətdir ki, bugün hələ ki, burada bu məzunlar yoxdur, amma yaxın gələcəkdə biz proqramları başlamışıq, yüksək peşə ixtisas təhsili və yüksək peşə ixtisas təhsilini bitirmiş adamlar artıq imtihan vermədən birbaşa olaraq ali təhsil müəssisələrinə qəbul ola bilirlər, öz ixtisaslarına uyğun olaraq. Düşünürəm, bu bizdə peşə təhsilində ciddi bir şəkildə marağı artıracaq, çünki insanlar gəlib əvvəl peşə təhsil alıb, daha sonra isə öz ixtisasları üzrə ali təhsil almaq imkanı əldə edəcəklər və bu mənada mənim başa düşdüyüm ən vacib məqam ondan ibarətdir ki, get-gedə həvəs artacaq və biz artıq bunu görürük. Yəni, peşə təhsilinə hər il orta hesabla, yəni son ildə 30%-dən daha çox məzun gəlmək istəyir. Eyni zamanda təbii ki, bu infrastrukturla bağlı. Bugün bu binada, bu yerdə oturduğumuz infrastruktur Azərbaycanın bir çox ali təhsil müəssisələrindən daha yaxşı imkanlara malikdir. Və təbii ki, burada tək binadan məsələ getmir, burada olan öyrənmə. Mən əminəm ki, məzunlar mənimlə razıdır ki, onlar burada vaxtlarını boş-boşuna itirməyiblər. Yəni, konkret biliklər, bacarıqlar öyrənmək üçün bu binada xeyli sayda öyrənmə resursu var. Və bu olduqca vacibdir ki, insanlar nəsə öyrənirsə, həmişə ora meyil edir və mən inandığım ondan ibarətdir ki, İdris müəllim dediyi kimi, bura artan həvəs də məsələ öyrənmədən irəli gəlir. Təbii ki, ən vacib məsələ qutaran məzunun iş yeri tapmasıdır. Ən azı bu məktəblə bağlı bizdə olan statistika budur ki, məktəbin məzunlarının 42%-i bitirdikdən dərhal sonra iş tapa bilirlər özlərinə. Bu faiz göstəricisi, onu deyim ki, ali təhsil müəssisələrinin bəzilərindən daha yuxarı faiz göstəricisidir. Və inandığım budur ki, növbəti aylarda təbii ki, bu sayıda hələ biz birinci məzunları ötən il buraxmışıq. Pandemiya şəraitində müəyyən mənada bu ölçünü aparmaq o qədər də səlis dalınmır. Yəni, uzun sözün qısası, məzunların işlə təminatı baxımından da peşə təhsili mənə elə gəlir böyük potensiala malikdir. Hal-hazırda oxşar modelli məktəblər Azərbaycanın Bərdə və Cəllabad rayonlarında da tikilib. Bərdə peşə məktəbi kifayət qədər böyük və maraqlı infrastruktura malikdir. Məncə, regionun iqtisadi inkişafına ciddi təkan verən bir amil olacaq. Bizim ilkin hesablamalara görə orada 1000 nəfər daimi təhsil ala bilər, amma 4000-ə yaxın tələbəni biz müxtəlif qısa müddətli kurslara cəlb edə biləcəyik. Əsasən,
kənd təsərrüfatı, amma ənənəvi kənd təsərrüfatı deyil, daha çox texnoloji, yəni agrotech dediyimiz sahə üzərində formalaşır. O cümlədən də digər sahələrdə bu məktəbdə var. Cəllabat da oxşar model üzərində qurulur. Eyni zamanda Lənkəran və Bakı şəhərində artıq iki yeni peşə təhsil müəssisəsinin təməli qoyulub və bu il biz Sumqayıtda da bir peşə məktəbinin deməli planlaşdırılmasını həyata keçiririk. Bu baxımdan yəni peşə təhsil müəssisələrinin belə ən müasir infrastrukturla təchiz olunması inandığım budur ki, məzunları peşə təhsilinə daha da yaxından cəlb edəcək. Gördüyümüz ikinci iş ondan ibarətdir ki, bizim bir çox bölgələrimizdə peşə təhsil müəssisəsi ümumiyyətlə yoxdur. Yəni ucqar kəndlər, bir çox əhalisi böyük olan deyək kəndlər var ki, orada ən yaxın peşə məktəbi bir neçə 10 kilometr, bəzən 100 kilometr aralıdır. Bu məktəblərin fəaliyyətini, bu uşaqların daha doğrusu peşə təhsilinə cəlb olunması üçün ötən il biz orta ümumi təhsil məktəblərində peşə təmayüllü siniflərə başladıq. Peşə təmayüllü siniflər hal-hazırda bu illər 35 məktəbdə artıq məzunlarımız var. Növbəti il bu sayı 60-dan yuxarı qaldırmağı planlaşdırırıq. Məsələ nədir? Şagird 9-cu sinifi bitirir. 9-cu sinifi bitirdikdən sonra 10-cu, 11-ci sinifdə akademik proqram üzrə yox, bir peşə üzrə təhsil alır. Və əsasən bu kənd təsərrüfatı, müəyyən inşaat işləri və s. olur. Və biz artıq ilkin nə hansı yaxşı xəbəri burada görürük. Bu proqram tətbiq olunan məktəblərdə əvvəlki illərlə müqayisədə şagirdlərin 9-cu sinifdən 10-cu sinifə keçmə faizi 7% yaxşılaşıb. Yəni uşaqlar məktəbə həvəsi artıq. Yəni daha niyə görə? Çünki o məzmun onlar üçün maraqlıdır. İnandığım budur ki, bu baxımdan peşə təhsilinin əhatəliyinin artırılması istiqamətində bu təşəbbüsün özünə məxsus rolu olacaq. Mən daha bir məsələ istəyərdim vurğulayım. Bu ümumi bizim iqtisadiyyatın strukturu və istiqaməti ilə bağlıdır. Yəni, əmək bazarı baxımından yəqin ki, düzgün peşələrə, belə deyək, uyğun daha doğrusu peşələrə yiyələnmiş insanların əmək bazarında həm iş tapması, həm müvafiq əmək haqqı ilə təmin olunması imkanları daha çox olacaq deyə düşünürəm. Yəni, sadəcə olaraq iş yerlərinin sayı baxımından biz daha çox iş yeri gözləyirik peşə təhsili ilə bağlı olan sahələrdə və müəyyən mənada ali təhsil sahələrində daha az gözlənilir. Amma eyni zamanda da əvvəl qeyd etdiyim kimi peşə təhsili ilə ali təhsilin biri-birindən ayrılması yox, biri digərinin davamı olaraq görməyimiz və bu şaquli proqressiya deyirik, yəni birindən digərinə keçidi təmin etməyimiz əsaslı şəkildə gənclərimizə böyük imkanlar yaradır. Və bu imkanlar xüsusilə də, yəni ümumiləşdirsək, xüsusilə də Azərbaycanın işğaldan azad olmuş torpaqlarında görüləcək işlər fonunda kifayət qədər gənclərə böyük imkanlar yaradır deyə düşünürəm. Sonda mən istərdim bugünkü məzunlarımızı bir daha təbrik edeyim. Çünki onların həyatında yeni səhifə başlayır, peşə alırlar və peşə artıq peşəni bitirib bir ixtisas əldə edirlər. Bu ixtisasların əldə edilməsi mən inanıram ki, hər birinizin həyatında təhsilin nə qədər dəyərli olmasını bir daha göstərəcək. Çünki məhz təhsil insanların həyatını dəyişməyə qadirdir. Fərqi yoxdur onun hansı formada alınmasının, amma öyrənmə insanın həyatını dəyişən bir faktordur. Və sizin son illərdə bu məktəbdə olub əldə etdiyiniz bilik və bacarıqların sizin həm şəxsi həyatınızı, şəxsi rifahınızı, həm də ölkəmizin iqtisadiyyatına qatqı verəcəyinə inanıram. Bir daha hər birinizə təşəkkür edirəm diqqətinizə görə və hər birinizə uğurlar arzu edirəm. Sağ olun. Qeyd edək ki, 2020-2021-ci təhsil ilində Təhsil Nazirliyinin tabeliyində olan 72 peşə məktəbini 13.300-dən artıq məzun bitirir. Biz də hər bir məzuna uğur arzulayırıq. Qeyd edim ki, bununla bağlı ətraflı video materialımızı Real Televiziyasının növbəti xəbər qruplarında izləyə biləcəksiniz. Hələlik bizdən bu qədər.